Hər birini salamlayıram, hörmətli izləyicilər. Bu video izahımızda güvənli əşiyat 1-ci, 2-ci qruplar üzrə kompleks ədədlər A variantının izahını verəcəyəm. B variantı kanalda var. Kompleks ədədlər güvən yazan kimi axtarışa, yəni qarşımıza çıxacaqdır. Başlayaq suallarımızın izahına. 1-ci sual sadələşdirin. Deməli, necə edək? Qrupu açaq. i kvadratı + 2i - 2i kvadratı - 10i = i kvadratı i kvadratı çıxsaq mənfi kvadratı minus 8 i olacaqdır bərabərdir. Mənfi i kvadratın mənfi 1-ə bərabər olduğuna görə kompleks ədədlərin deməli əsas belə deyim də yəni dərsin əsas hissəsi kvadratı mənfi 1-ə bərabərdir. Mənfi 1-i yazıram minus 8 i. Mənfi mənfi müsbət 1 1 minus 8 i doğru cavab oldu. 1 b bəndidir. 2-ci sualda bu tipdə məsələdir. Vurub atıb sadələşdirməliyik. Sual 3 n-in üstü 20 + -n-in üstü 38 + n-in üstü 14 necə yazaq bunu? n-in üstü 20-ni yazaq n-in kvadratı üstü 10 + -n-in kvadratı üstü deməli 19 + n-in kvadratı üstü 7 bərabər i kvadrat axı -1 bərabər bərabər -1-in üstü 10 + -n-in kvadratı yenə -1-ə bərabərdir. -1-in üstü 19 belə ə üstə gələk -1-in üstü 7 bərabərdir. Müsbət 10 qüvvəti cüt olduğuna görə müsbət 10 minus e, müsbət 1 də dursun. Müsbət 1 - 1 e, - 1 müsbət mənfi birlər bir-birini bir sıla apardı bərabər -1. 3 doğru cavab oldu. E bəndi. 4-cü sual maraqlıdır. Sual 4. e-nin üstü 543-ü hesablayın. Bərabər bunu yazaq e-nin üstü e vurulsun e-nin üstü 542 də gəlsin o da bərabər i vurulsun 542-ni yazaq i kvadratının üstü deməli 542-ni kvadratda bölək 2-yə kvadratda bölək deməli 542/2 böl, 271 i-nin üstü 271 bərabər i vurulsun i kvadratı -1dir -1-in üstü 271 -1-ə bərabər olduğuna görə -1dir deməli bax bu ifadə -1dir -1-i vursaq i-yə -i doğru cavab oldu 4c bəndi Sual 5. Beş. 5-ci sual. X vurulsun i + 3 - 6 = i vurulsun y + 5 olarsa, xy hasilini tapın. Xi + 3x - 6 = yi + 5-ə. İndi bizə nə soruşur? xy hasilini soruşur. Deməli burdan bir tərəfə keçirsək, əgər deməli x i - y i = Mənfi 3x minus plus 11. Kimi yazabilirik? Deməli burada i5i-yuranda 5i olur. Üzrlüsən. Bir tərəfə keçirdik x-y-5i-ni mötərizə xəlinə çıxatdıq bərabər 6-3x. Hər bir ayıraraqda, yəni xəyəli əddət, yəni kompleks ədədlər o zaman həqiqətə də bərabər olar ki, hər biri sıfıra bərabər olsun. Yəni mümkün deyil onların bərabərlikləri. Burdan 6-3x=0, x=2 aldıq. 2 qiymətini gətirib bax bu ifadənin yerinə yazıram. Bax burada yerinə yazıram. 2-y-5=0, y= -3 alırıq. Və bunların hasilini soruşur. x*y bərabərdir. -3 vurulsun ki bərabər -6. Doğru cavab oldu 5 y bəndi. 6-cı sual. Sual 6. Z bərabərdir 1/4 + 3/2 i Ədədin mənxi xəyali hissəsinin əmsalı ilə həqiqi hissəsinin e, cəmini tapın. Həqiqi hissə 4/1-dir, xəyali hissə isə 3/2-dir. Bunların cəmini soruşur. 12-yə ortaq məxrəc gətirsə 3+8=12-də 11. Doğru cavab oldu 6D bəndi. 7-ci sual. Reall ədəd, yəni reall hissəsi, həqiqi hissəsi 5, xəyali hissəsi 3 olan kompleks ədəd z bərabərdir həqiqi hissəsi 5, xəyali hissəsi 3. 3i 5+3i. Doğru cavab oldu 7C bəndi. Sual 8 Mənə Z1 və Z2 verilib. Z1 vurax Z2 soruşulursa 3 + 2i vurulsun 5 - 4i = 15 - 12i + 10i - 8i kvadrat = -2 + 15 i kvadrat - 1 = bərabər olduğuna görə +8. O da bərabərdir 23 - 2i. Doğru cavab oldu 8 A bəndi. Sual 9 ifadənin təbiri şəklində göstərin. Əvvəlcə z1 + z2 cəmini tapaq. 2 - i + 2i - 1 o da bərabərdir i + 1 olur. Və kvadratda yüksəldək. i + 1-in kvadratı bərabər i kvadratı + 2i + 1. i kvadratın -1-ə bərabər olduğuna görə müsbət -1-lər gedir. Doğru cavab qaldı 2i. Doğru cavab budur. A bəndi. 10-cu sual. Sual 10. Z ədədi verilibdi. Z = 7 + 3i. 7 + 3i qoşması 7 - 3i olacaqdır və bunların cəmi 7 + 3i + 7 - 3i. Müsbət mənfi 3i-lər getdi, 14. Doğru cavab olar 10 C bəndi. 11-ci sual. Qoşmasını tapın deyəndə harda ki i var, onun qarşısına mənfi yazmazsınız. Yəni 3 - kök altında 2i. 3 - kök altında 2i doğru cavab oldu. Bir dəqiqə e 11 mənfi kök altında 2 olsun da belə bu şəkildə C bəndi və yaxud da mənfi kök altında 2 + 3 eyni ifadədir. 12-ci sual. Z1 verilibdi 3 - 4-ü üzərinə Z2 gəldikdə 5 + i alınır. Buradan Z2-ni tapa bilərəm. 5 + i - 3 + 4i o da bərabər 5i + 2. Qoşmasını soruşur Z2-nin qoşması bərabərdir 2 - 5i. 2 - 5-i 12 doğru cavab oldu. B bəndidir. Doğru oldumu? Z2 = 5 + y - 3 + 4-ü. 5-i mənfidir, bəli. 13-cü sual. Ədədin modulunu tapın. Modul dedikdə kök altında 2 + 1-in modulu. Deməli, kökün altında 2 + 1, o da bərabər kök altında əmsalların kvadratları cəmi doğru cavab oldu B bəndidir. 14-cü salda z1 vuraq z2-nin modulunu soruşur. z1 z2-yə vuraq. 1+köhkaltında 3i vurulsun 1+i bərabər 1+i + köhkaltında 3i + köhkaltlı i kvadratı köhkaltlı 3-ün kvadratı da mənfi köhkaltında 3 edər. O da bərabər i-nin mötəzəxəhrinə çıxardanda 1+köhkaltında 3 və ya da köhkaltlı 3-1. Olsun 1+köhkaltında 3 -i. heç fərqi yoxdur. Bir də ə, üstə gələk 1 minus kök altında 3. Nə soruşur indi? Həmin bu ədədlərin modulunu soruşur. Yəni hasilini tapdıq, modulunu soruşur. Modullarına baxaq. İndi bax bu ifadənin əmsalları biri 1 + kök altında 3-dür, digər 1 - kök altında 3-dür. Deməli 1 + kök altında 3-ün kvadratı + iləy + iləy 1 minus kök altında 3-ün kvadratının Gəlin baxın hesabladım 8, mən kök altında 8-ə bərabər 2 kök altında 2. Doğru cavab oldu 14 D bəndi. 15-ci sual. Ədədin modulunu tapın. Yenə bunun kimidir. Kökün altında 3-ün kvadratı 4 + 9 o da bərabər kökün altında 13. Doğru cavab olur B bəndi. 16-cı sualda bu tipli bir məsələdir. Vurub atıb modulunu tapmaq lazımdır. 17-ci sual. Ədədin tərsinini tapın. Z bərabərdir 3 + i. Bunun tərsinini tapaq. Tərsə dedikdə 1/z tapmalıyıq. Deməli, 1/(3+i) bərabər qoşmasına vursaq 3-i, 3+i, 3-i. Bu da bərabərdir 3-i/9-i kvadrat. Bu da i kvadratın mənfi 1-ə bərabər olduğuna görə 9+1 deməkdir. Yəni yəni onda 3-i bərabərdir onda 3 -0.1i. Doğru cavab oldu 17A bəndi. 18-ci sual. Sadələşdirin. Bu tipdə sadələşdirmə verdikdə məxrəcin qoşmasına vuruq bölmək lazımdır. i - 2i + 2 vurulsun i + 2. Sürəti vuruq açaq. i kvadrat i kvadrat -1-dir. Birbaşa yazıram -1. +3i + 2 bölünsün i kvadratı, yəni -1. -1 -4. O da bərabərdir. Məxrəcdə -5 qalar, surətdə 1 - 3i. 3i və ya 3i + 1 daha doğrusu. 3i + 1. Aha. 3i + 1. Varmı cavab? Var. Məfi -5 ilə doğru cavab olur 18e bəndi. 19-cu sual. Sadələşdirin və tərsinin tapın. Ortak məxrəcə gətirək. 2 + i, 2 - i. 2ni 2 minus i-yə vursaq 4 minus 2 minus 4 minus 2i. O da bərabər -4 bölünsün 4 plus i kvadratı plus 1. O da bərabər -5/4. -5/4 bunun yanında bir i-si də var. Bu şəkildə bunun tərsi də olacaqdır. -4/5 i. Tersi doğru cavab oldu 19 y bəndi. 20-ci sual. Ədədin argumentini tapın. i plus şək altında 3. Yəni yəni Bunun sinusta, kosinusda nisbat olduğuna görə, deməli birinci rübun bucağıdır. Tangens alfa bərabərdir. b bölünsün a. Yəni kök altında 3 bölək. Bu əmsalı 1 olduğuna görə 1 bərabər kök altında 3. Birinci rübdə kök altında 3u al, tangens 60 dərəcədə pi bölək 3. Doğru cavab oldu. E, pi bölək kök altında 3. Və bölə a. yəni sinus bölünsün kosinus. Doğru cavab oldu. Pi bölünsün 60 dərəcə. 3. 20 doğru cavab oldu. B bəndidir. Tamam, belə növbəti sual. Növbəti sual. Yox, bir dəqiqə, bir dəqiqə. Burda elə bir nəsə qəribəlik oldu. Kök altında 3+i idi. Plan yerləri qarışıqdır şu, bunu səhv sağlamayaq. Deməli, tangens alfa bərabər b bölə yə. B-miz 1 idi. Amlı şöçatda üstü. Deməli, alfa da bərabər pi bölə 6, 30 dərəcədir alır bunu. Doğru cavab olur 20 A bəndi. 21-ci sual. Kompleks ədədin arqumentini tapın. E, yenə 1-ci rübdür. Tangens alfa-n tapa bilərəm. Tangens alfa bərabərdir kök altıçı bölək 2 ya da kök altıçı bölək 2. Alfa da bərabərdir pi bölünsün 4. 1-ci rübdə doğru cavab oldu E bəndi. 22-ciyə baxaq. Sinus mənfidir, sinusu mənfi olsun, kosinus müsbət. Deməli bu 4-cü rübun bucağıdır. E, Tangens alfa-n tapıram. Tangens alfa bərabərdir mənfi kök altında 3 bölünsün 1 də bərabər mənfi kök altı 3. Alfa da bərabər 4-cü rübun bucağını almaq üçün 2 pi mütləq çıxmalıyıq 2p minus e, p bölək deməli nə istə alır bunun mənfi də var da elə deyilmi mənfi belə yazmaq lazım olardı p bölək 6 p bölək 3 da doğrudur 60 dərəcə mənfi p bölək 3 doğru cavab oldu 22 d bəndi 20-ci sual. Hansı faza kompleksləri trigonometrik şəkildə yazılışıdır? R və e, R vurulsun kosinus alfa plus i e sinus alfa şəklində olmalıdır. Baxın, burada 1 e, doğrudur. İkincisində ortda bir minus işarəsi var olmaz. Üçüncüsdə i-yə e baxın. i e kosinusun yanında da olmaz. i e sinusun yanında olmalıdır. Doğru cavab budur. 23A bəndi. 24-cü sual. Komplekslərin trigonometrik şəkli aşağıdakılardan hansıdır? Sinus 36 minus kosinus 44 dərəcə. İndi bunu gətirək z bərabərdir sinus 36 dərəcə - i kosinus 144 dərəcə bərabərdir. Bunu yaza bilərəm ki, sinus 36 - i + i + i kosinus 44-də sinus olurmu? sinus olacaqdır deməli. Də Bir dəqiqə 36 dərəcə, düzdür? Mənfi olur, mənfi keçdi qarşıya vuruldu. Sinus 36 dərəcə, kosinus 4 dərəcə kimi yazıram. kosinus 4 + i sinus i sinus deməli 36 180-dan 36. Sinus 36 dərəcə. İndi burada tangens alfa tapdı. Mənfi kosinus 44/sinus 36-dır. Kotanjens 36-ya bərabər olar. Tangens alfa nə zaman kotanjens 36-ya bərabər olar? Təbii ki, alfa bərabərdir. Ə 54 dərəcə. Bir-birinin, yəni 90 - 36 54 dərəcə olanda. R 54 isə onda Z bərabərdir kosinus 54 də i sinus 54 dərəcə. Ən yaxşısı belə həll etməkdir. Doğru cavab oldu 24 C bəndi. 25-ci sual. Kompleks ədədi cəbri şəkildə göstərin. Z = 2 * kosinus pi bəris kosinus 60 də 1 deməkdir. 1/2 + e, i * vurusu 60 sinüs 60 da kök altında 3/2. Vurub atsax 1 + kök altında 3 i 25 doğru cavab oldu C bəndi. 20 mart da bu tipdə məsələdir. 27-yə baxaq. E, -1 minus kök altında 3-ü sinüs və kosinus mənfidir. Deməli 3-cü rübü bucağıda hər ikisi mənfidir. Bunun tangensini tapaq. Tangens alfa bərabərdir mənfi kök altında 3/(-1) bərabər kök altında 3. Kök altında, altında 3 nə zaman alır? Alır e, pi/4 kök altında 3 pi/3-də. Pi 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 e, pi/3-də. Amma bu 3-cü üç, rübü bucağı olduğuna görə istəgələk pi, pi bölünsün 3 yazacağıq. O da bərabərdir 4 pi bölünsün 3. İndi trigonometrik şəkildə göstərək r-ni e e də tapaq. r də bərabər kök altında 1 + 3 = 2. Deməli z = 2 cosinus 4 pi bölünsün 3 + i i sinus 4 pi bölünsün 3. Varmı belə cavab? Var. Doğru cavab oldu B bəndi. Daha sonra 28 nömrəli sual z = -2. Demə bunun xəyali hissəsi 0 olduğuna görə tangens alfa = 0 / -2 = 0. Tangens 0 nə zaman olur? 180 dərəcədə olduğuna görə elə bunun r-i də elə müsbət 2-yə bərabər olur. Çünki -2-nin kvadratı müsbət 2-dir. Kök altında təbii ki. Onda z = 2 * kosinus 180 dərəcə pi. Deməli alfa = pi olacaq da. + i sinus pi. Doğru cavabı buldu. 28 C bəndi. Aha. Tamam edək. Tamam, indi növbəti. Deməli, 29-cu sual. Z bərabərdir 3-i trigonometrik şəkildə göstərin. Deməli, bunun kosinusu 0-dır də. Ee, tangensi, tancet 3 bölünsün 0. Bir dəqiqə, trigonometrik şəkildə gətirin. Hə, trigonometrik şəkildə gətirin. 0 + 3/3 şəklində təsvirdə yazılıb da bu. Nə zaman alır 0 dərəcəni? Baxın belə deyək. Bu tənliyi gətirmək mümkün deyil. Necə yazaq? Cosinusun tapaq, r-i tapaq. r = kök altında 3^2 = 3. Sinus alfa-sını tapaq. Sinus alfa bərabərdir b/r. Er. O da bərabər 3/3 = sinusu 1dir. Cosinus alfa bərabər a/r. 0/3 = 0. 1-ci rübdə sinusun 1, cosinusun 0 aldığı qiymət pi/2-dir. Deməli 3 vurulsun cosinus pi/2 istəgələk. i sinus pi/2. Doğru cavab oldu 29 A bəndi. 30-cu sual. İfadəsini sadələşdirin. Moavur düsturu. Koşunuz bax bu 4 var ha üstündəki güvətdəki 4. Bu 4. Nə necə? Arqumentə vurulacaq 4 pi/4 + i sinus 4 pi/4. 4-lər bir-birini isla hapardı. Koşunuz pi, bir pi istəgələk i sinus pi qaldı. Cosinus pi də -1-dir, sinus da 0-dır. Doğru cavab oldu -1. Ə, e, bəs indi bizə nə soruşub? İfadəsinin sadələşdirin deyir. cos p + i sin p. Bu da ola, ola bilərdi. Doğru cavab oldu İ 30 b bəndi. -i. Yəni hə, -1. Mənfi -1 də ola bilərdi. Belə də bu şəkildə ola bilərdi, amma 30 b bəndi verilibdir. 31-ci sual. z1 bölünsə z2. Deməli burada bölmə olanda nə edirik? Bölmə olanda 4-ü bölürük 2-yə. 4-ü 2-yə böləndə 2. cosus bucaqlar var ha. Onlar bir-birindən çıxılır. 16-dan 76 çıxanda 30 üstə gələk i sinus 30 dərəcə. O da bərabərdir 2 vurulsun. Cosinus 30 dərəcə alınır, kök altında 3/2 + 1/2 i. Sadələşdirək, kök altında 3 + i. Doğru cavab oldu. 31 A bəndidir. 32-ci sual. Ədədin arqumentini tapın. Vurulanda bəs neyinəyirik? Bu şəkildə trigonometrik şəkildə verilibsə, 3i e, 2-yə vuranda 6 odur, düzdür? Bax bu bucaqlar var, ha? toplanır. Cosinus pi bölək 3-nə pi bölək 4 bölə to toplanır. Cosinus deməli bu 60 dərəcədir. Bu da 45 dərəcədir. 105 dərəcə. Kosinus 35 dərəcə + i sinus 105 dərəcə. Bu şəkildə. İndi kompleks ədədin argumentini soruşur. O da bərabərdir 6 vur kosinus 35 dərəcə 60 + 45 deməkdir. Kosinus Bir dəqiqə 105 i sinus 5. Deməli biz bunun 105 dərəcəni tapdıq. Argument elə 105 dərəcə olacaq. 105 dərəcəni çevirək radyana. 105 vur p bölünsün 180. O da bərabərdir. Hər tərəfi bölsək deməli 15-ə. Burada qalar 7. 7 pi bölünsün 12. Doğru cavab oldu 32 B bəndi. 30-cı 33-cü sual yenə argument soruşur. Z1 = cos 48 + i sin 48, Z2 = 3 cos 42 + i sin 32 olarsa, argument Z1 bölünsün Z2. Z pi bölünsün Z2-ni tapaq əvvəlcə. Z1 bölə Z2-yə Z2 böləndə nə çıxacaq? E, deməli, e, 3 bizə etmarxlı deyil, argument soruşur da. cos Z1 48-dən 32 çıxanda nə çıxır? E, 16 dərəcə. 16 derece. Üstte gele i sinüs 16 derece. Argüman neçə derece oldu? 16 derece. Doğru cevabı oldu. 33 A bende. 34. sual. hesapla ne Üstü, üstü 4 olduğuna göre kök altında 3'ün üstü 4 vurulsun. Mavur düsturu 3 pi vurulsun 4 bölünsün 4. üste gele i sinüs 3 pi vurulsun 4 bölü 4 böyle Kök altı 4, 3, kvadrat 9 eder. 9 vurulsun. 4'ler getirdi. Koşunuz 3 pi. üstə gəlir i sinus 3pi. Bu getdi 0-a. Düzdür? Kosinus 3pi axı mənfi 1 alır. 9 vurulsun -1 bərabər -9. Doğru cavab oldu A bəndi. E, deməli 35 asandır. Açasınız möhtərizə. 36-nı hesablayaq. 36 1 - i-nin üssü 98. O da bərabər. Bunu necə eləyirəm? Əvvəlcə 1 - i-ni kompleks şəkildə gətirirəm. R er bərabərdir 1. R er bərabər kök altında 2 oldu bunun eri. Bu şəkildə kök altında 2. Deməli, e, tangens alfa bərabər -1-i bölürəm 1-ə bərabər -1. -1 nə zaman alır? E, deməli, ya sinusdan gedim. Baxın, sinus alfa bərabərdir a/b/r = -√3/2, cos(α) = a/r o da bərabər müsbət √2/2. 3-cü rübü bucağıdır, sinusu iki, e, yox, 4-cü rübü bucağıdır. Sinusu mənfidir, cosusu müsbət. 4-cü rübü bucağını almaq üçün 2π - π/4 o da bərabərdir 7π/4 olmalıdır. Bu belə, bunu tapdıq. İndi bunun üstü gətirək yazaq ki, cos(trigonometrik şəklə gətirəkdə) kök altında 2 vurulsun kosinus 7 pi bölünsün 4 üstü gelək. I sinus 7 pi bölünsün 4'ün üstü üzeri 98. Kök hatta 2 üstü 98. 2 üstü 98 2 bölüne 49 eder. Vurulsun. Önce bunu necə yazacağım? Kosinus 7 pi vurulsun 4. Vurulsun 98 bölünsün 4. Bölünsün 4. 4. Üstü gelək. I sinus 7 pi vurulsun 98 bölünsün 4. bu şəkildə. Deməli baxın nə etdim? Bu cosinus 7π/√38 bölünsün 4-ü sadələşdirdim. 171π + 2π/4 elədi. 171π olduğuna görə adı dəyişmir. 3-cü rübdədir. İşarəsi mənfi cosinus π/2 π/2-də 0 alır. Bu getdi. Deməli bu ifadə 0-a getdi. Bu ifadə eyni qaydələə baxın yuxarıda yazmışam, -1-ə bərabər. -1 i-yə vuranda -i oldu. O da bərabərdir 2nin üstü 49 vurulsun -i. E. Doğru cavab oldu E bəndi. Tam bir də nəvətə 37-ci sual. Kompleks ədədin modulunu tapın. Köç altında, altında 3 + 20, köç altında 3 + i-nin üstü 20. Modulunu soruşur. Deməli r er = köç altında için kvadrat 3 + 1 4 2 edir. Modulda olacaqdı 2-nin üstü 20. 2-nin üstü 20 doğru cavab oldu. Deməli B bəndi 37 B bəndi. 38-ci sual. Tənliyi həll edin

oxşatdım. Hə, ə, -4i - 8i + 8i / 2 o da bərabər 2. x2 = -4i - 8i / 2 o da bərabər -6i. Doğru cavab oldu 38 D bəndi. 39-cu sual. Köklərindən bir x x1 = 2 - kök altında 3i idisə, digər kökün mütləq bunun qarşısı olacaq. Yəni kök i harda dursa onun qaba qabağına bir plus yazmaq lazımdır. m-i tapın m bərabər köklərin hasilinə 2 minus kök altında 3i vurulsun 2 plus kök altında 3i. Deməli 4 minus 3i kvadratı 3i kvadratı da bərabər 7. Çünkü i kvadrat -1 deyir. 4 plus 3ə çevirləyə bərabər 7. 39 doğru cavab oldu. C bənd. 40-cı sual. Vurqlarına ayırın. Z kvadrat minus 10z plus 41. O da bərabər. Z kvadrat minus 10z-ə baxaq. Deməli z minus 5 kimi yaza bilərlər əslində bunu. Z minus ıı, 5 5'in mötəzə kvadratı minus 25 artıqdı da burada. Minus 25 plus 41. O da beraberdi. Z minus 5'in kvadratı burada 16 kalır. Plus 16. Aha. 16'ını yaza bilərəm ki e, 4'inin kvadratı. Minus 4'inin kvadratı. Belə yazıram. Z minus 5'in mötəzə kvadratı minus 4'inin kvadratı. Bərabər. Z minus 5 minus 4'i Z minus 5 plus 4'i. Doğru cevabı oldu. A bende. Bu qədər, diqqətinizə görə sağ olun.